Sevgili vətəndaşlar, sələm. Sələm deyirəm dünyanın başa başında yaşayan bütün soydaşlarım, azərbaycanlılara, Azərbaycan uğrunda çalışan oğullara, vətən düşünən bacılarımıza, qardaşlarımıza, bizə düşüncə verən atanlarımıza, boya başa yetirən atanlarımıza, gözəl dəyərli müəllimlərimizə, zindan köşələrində ömürlərindən, zamanlarından zamanımız üçün, ömrümüz üçün, taleyimiz üçün vaz keçən qeyrətli qardaşlarımıza, Güney Azərbaycanın qapı qapısına, baxış baxışına sələm deyirəm. Bir də daha isti, daha hərarətli bir sələmi vətənimizi halına hal qatan, millətimiz üçün həyat bağışlayan, ruh verən, düşüncə verən bütün sənətçilərimizə, yazarlarımıza, şairlərimizə sələm deyirəm. Bildiyiniz kimi, Günaz TV-dən yayınlanan Ocaq proqramı bir müddətdir ki, sənətçilərimizin, dəyərli sənətçilərimizin, yazarlarımızın, şairlərimizin bir əlinə gəldiyi qədər, başara bildiyi qədər tanıtmağa çalışmaq kimi bir niyyəti vardır və başlayıbdır. Hələ bir çox qardaşlarımızın dosyaları, bioqrafları əlimizdə var, amma mən yenə hər zamanki kimi sizdən istərəm ki, başardığınız qədər bizə dosya toplayıb tanıdığınız sənətçilərdən, şairlərimizdən, yazarlarımızdan bioqrafı, bilmirəm, şəkil, əsərlərindən, onlara aid hər hansı bir bilginiz var, bizə göndərin ki, biz də eləyə bilək, sizinlə onları paylaşaq. Millətimiz daha faydalansın, yararlansın bu mövzudan, bu proqramdan. Eyni halda da o yazarlarımıza, o sənətçilərimizə bir ürək istiliyi olaq bilsinlər ki, biz onları sevirik, unutmamışıq, onların dəyərini bilirik və biləcəyik və heç bir zaman da unutmayacaq. Beləcə onların qələminə güc, sənətlərinə güc ola bilərik biz. Bugün çox dəyərli bir qardaşımızı sizə tanıtdırmaq istəyirəm. Bilirəm ki, onu yazarların bir çoxu tanıyır, amma daha çox tanısınlar insanlar. Çünki nə qədər bizim varlığımız var, nə qədər bizim insanlarımız var, nə qədər bizim düşüncəli qardaşlarımız, bacılarımız var, onlar ortaya çıxsalar, bilsək, yəni onların varlıqlarına xəbərimiz olsa o qədər bizim arxamız qeyim, ürəyimiz isti olacaqdır. Deyəcək ki, hə, bizim filankəslərimiz var, filankəslərimiz var, belə düşüncələri ortaya qoyan insanlarımız var və belə çalışqan qeyrətli qardaşlarımız, bacılarımız var. Bugün də çox dəyərli, çox çalışqan bir qardaşımızı sizə tanıtdırmaq istəyirəm. Gənc, amma ziyalı bir dəyərli qardaşımız. Məhəmməd Rəhmani Fər. Açıqlamadan öncə mən Məhəmməd Rəhmani Fərin haqqında əlimə gətirə bildiyim biraz bilgini paylaşmaq istəyirəm. Sonra geniş-geniş onların düşüncələri haqqında, gördüyü işləri haqqında danışacaq. Məhəmməd Rəhmani Fər 1979-cu ildə Güney Azərbaycanın batı bölgəsində yerləşən tarixi Xoy şəhərimizdə anadan olub. İlk orta son məktəbini bu şəhərdə bitirdikdən sonra 1998-ci ildə Təbriz Bilim Yurdunda İngilizcə dil və ədəbiyyatı üzrə təhsilini davam etmək üçün Təbrizə köçür. Bu illərdə Təbriz Bilim Yurdunda öyrəncilər arasında öz milli kimliklərini tanımaq üçün böyük maraq yaranmışdı. Məhəmməd Rəhmani Fər də bu sürəcdən uzaq deyildi. O ilk öncə özünü tanımaq üçün kitab oxumağa, oxuduqlarının üzərində isə düşünməyə başlayır. O, azərbaycanlı öyrəncilər arasında milli oyanış yaranması və gəlişməsi üçün ayrı-ayrı törənlərin yaranmasına qatılır. Hətta bir sıra törənlərdə Azərbaycanın dili, ədəbiyyatı, tarixi çıxışları olur. Həmən illərdə yoldaşların yardımı ilə Təbriz Bilim Yurdunda Səhənd Ədəbi Dərnəyini yaradır. Bu dərnək illər boyudur ki, Azərbaycan dili və ədəbiyyat uğrunda fəaliyyət göstərir.
O zamanlar Azərbaycanlı öğrenciler arasında her sorğudan çox biz kimi sorğusu sorulmaqdaydı. Məmməd Rəhmani Fərdə başqa yoldaşlarına tay bu sorğuya cavab axtarırdı. Ancaq ölkə içində yayılmış kitablarda bu sorğuya cavab tapmaq çox çətin bir iş idi. Bu kitablarda Azərbaycan türklərinin zəngin tarixi, milli varlığı, hətta danışdıqları ana dilləri belə danılmaqdaydı. Artıq Azərbaycan türklərini Azəri adlandırmağa, onların türk olduqlarını danıb, onları farsdan dönmə bir etnik kimi göstərməyə çalışanlar, yəni qırağa getməliydilər. Ancaq Tolstoy demişkən yazıblar ki, böyük insanlara heç nə olanaqsız deyil, çünki onlar inanırlar ya bir yol tapacaqlar, ya bir yol yaradacaqlar. Məmməd Rəhmani Fər isə bu boşluğu gördükdə gənc olduğuna baxmayaraq işə başlayır və İran türklərinin əski tarixinə bir baxış adlı kitab yazır. Bu kitab əlbəttə farsça yazılmışdı. Əslində bu kitab öğrencilər üçün yazılmışdı. O tarixdə öğrencilərin çoxu türkcə oxuya bilmirdilər. Bu kitabın bir tarix professoru deyil, gənc bir öğrenciliyle yazılmasına baxmayaraq çox uğurlar da qazandı. Bu günə də dönələrlə yayımlanan bu kitab hələ də Güney Azərbaycanlılar üçün öz varlıqlarını, öz kimliklərini tanıtdırmaqda ən çox oxunan qaynaqlardan birisi sayılır. 1999-cu ilin bayram ayında Təbriz Bilim Yurdunun Əkinçilik Fakültəsində Ustad Şəhriyar haqqında təntənəli bir törən keçirilməkdəydi. Məmməd Rəhmani Fər bu törənin qurucularından və çıxış edənlərindən birisi idi. O gündən bəri Rəhmani Fər Ustad Şəhriyarın yaradıcılığı haqqında daha dərin və daha bilimsəl çalışmağa qərar verir. 11 il Ustad Şəhriyarın yaradıcılığı haqqında oxuyub, düşünüb, yazdıqdan sonra nəhayət 2013-cü ildə Şəhriyarla birlikdə özgələşməkdən özləşməyə doğru bir kitab yazıb yayınlayır. Bu kitab adı üstündə idi. Bu kitabda Ustad Şəhriyarla birlikdə hər bir Azərbaycanlının bilincində milli oyanış yaranması və bu oyanışın milli kimliyə sonuclanması araşdırılıbdır. Məmməd Rəhmani Fər bu kitabda yozumsal tənqid qurallarına arxalanıb, Ustad Şəhriyarın şeirlərinin alt katında iç mahiyyətində yerləşən milli acıları, o cümlədən vətənsizlik, dilsizlik, ayrı seçkilik, ayrılıq kimi acıları oxucunun gözlərinin önünə gətirir. Bu kitab Güney Azərbaycanda çox yaxşı maraqla qarşılanıbdır. 3 ay ərzində 2-ci baskıya gedib və 3-cü baskıya da gedəcəkdir. Güney Azərbaycanda Azərbaycan türkçəsinin günü-gündən daha artıq gəlişməsi və bu gəlişmənin gerçəkləşdirilməsi uğrunda Rəhmani Fər başqa çabalar da göstəribdir və hələ də göstərir. O, elə bu ilin içində Damo adlı bir kitabı Azərbaycan türkçəsində yayımlayıb. Əlbəttə bu kitab Yaqub Bazarxaç adlı bir təbrizli qardaşımızın yazısıydı ki, farsiyaya yazılmışdı. Rəhmani Fər onu türkçəyə çevirib, çünki onun içində oxuyub gözəlliyini görüb və nüsxil eləyib ki, həm öz dilimizdə yazılsın, həm də ki, türkçə oxuyan qardaşlarımız, bacılarımız da ondan daha artıq faydalansınlar. Bir də o qədər gözəl bir kitab, gözəl bir yazını öz dilimizdə olsun deyə nüsxil eləyibdir. Bəli, Rəhmani Fər bizim qardaşlarımızın düşüncəlilərin birisi deyə düşüncəli qardaşlarımızın birisidir. Belə gənc insanlar vaxtlarını bilmirəm adi bir həyatda keçirmək yerinə topluma
vətənə, insanlara hansı xidmətləri edə bilərlər, hansı faydaları yetirə bilərlər deyə həmişə düşünürlər, çalışırlar, çabalayırlar. Niyə? Çünki bunlar həyatın uzunluğunu deyil, enini düşünürlər. Bunlar həyatı əngin vəziyyətdə yaşasınlar, həyatın ənginliyini, genişliyini, həyatın mənasını yaşasınlar deyə həm özləri, həm başqalarına nisbət edirlər. Keçən görüşlərimizin birisində dedi ki, insanlar hər hansı bir yaxşı işi görsələr belə gen özlərini düşünürlər. Nəyi düşünürlər? O ki, birinə bir pis iş görür, o özünün cib mənfəətini, bilmirəm, məqam mənfəətini, postunu gözləyir, o onu düşünür. O ki, birinə hətta fədakarlıq edir, canını qurban verir, o daha mənəvi bir şeyləri özü üçün istəyir. Məmməd Rəhmanifər də nə cibini, nə bir məqam düşünür, çünki Məmməd Rəhmanifər belə bir insan olduğu üçün, belə bir araşdırmalara əl vurduğu üçün, belə bir düşüncəni ortaya qoyduğu və özünü belə göstərdiyi üçün hətta, mənim o qədər ki xəbərim vardı, uzun illər çalışdığı iş yerindən də eşiyə atılıbdır, yəni atıblar, bunu eşiyə ötürüblər. Amma görürük ki, bu insan özü üçün bir dərin və qalar bir mənəviyyət axtarır. İstəyir ki, iz qoysun, istəyir ki, elə bir iş görsün ki, bu millətə, bu insanlara, vətənimizə xeyri olsun. Biz bunu bilirik. Nə başsız vətən olar, nə vətənsiz baş. Başsız vətən olmaz, çünki əgər bir vətən içində vətən düşünən oğullar, qızlar olmazsa, vətən bir torpaqdan ibarətdir. Vətən ayağımızın altında, başımızın unutqan boşluğunda olacaqdır. Amma əgər bir baş olsa, vətəni düşünən bir baş olsa, bir qarış torpağı belə vətən elər. Vətən mənasını, vətən anlamına gətirər. Və o vətənin uğrunda. Daha torpaqdır deyə deyil, vətənimdir deyə canım belə qurban verər. Və vətənsiz də baş olmaz. Əgər bir iyid oğlanın qızın, iyidin oğlanı qızı yoxdur. Ən azından türk ədəbiyyatında, türk yəni ənənələrində, kültüründə qızla oğlanın heç fərqi yoxdur. Qızın da iyidi vardır, Səriyə kimiləri, Zeynəb Paşa kimiləri və Nicar kimi, Həcər kimi, başqaları kimi və oğlanları da var. İyi də oğlanları da var. Onun üçün, əgər bir vətənin içində iyi də oğlanların, qızların vətən deyə bir şey olmazsa, onlar etdiklərini harada işlədəcəklər? Onlar əriyib aradan gedərlər. Onlar zaman içində basılarlar. Ruhları dirçələnə bilməz və heç bir zaman həyatdan razı olub mutluluq yaşaya bilməzlər. Məmməd Rəhmanifər əslində Ustad Şəhriyarı hər kəs kimi tanıyıb, hər kəsin bildiyi qədər bilib, amma hiss edib ki, bu qədər böyük ünvanın altında daha dərin, daha vətənsəl, daha vətənimizə xeyirli olan, daha birliyimizə, kimliyimizə aid ola bilən bir şey var. Çünki hər zaman biz baxırıq, görürük ki, Şəhriyar həmaişləri qurulur, farslar onu özlərinə çıxırlar, özlərinə bir hüviyyət kimi, özlərinə bir şair kimi, bəzən Hafizin, bəzən Neymanın, Məmməd Rəhmanifərin dediyi kimi şagirdi olaraq bizə göstərmək istəyirlər və eyni halda da Şəhriyarı bir Fars şairi kimi tanıtdırıblar. Şəhriyar, bolu Fars şeirləri, Fars dilində yazdığı şeirləri vardır. Və onda ki, Məmməd Rəhmanifər istəyir gəlsin ki, bunu düşünsün ki, Ustad Şəhriyarın daha milli, daha siyasi, daha bilmirəm, vətənsəl bir baxışı olmalıdır və mən onu axtarıram, istəyirəm, görəm ki, Ustad Şəhriyarın özümüzə aid olan düşüncəsi şiirlərinin harasında yatıbdır, bir çox insan ağzını, gözünü büzür və deyir ki, Ustad Şəhriyar sadəcə bir Ustad Şəhriyar idi, sadəcə bir şair idi, romantik bir şair idi, sentimental dəymə düşər bir şair idi və yazdığı Heydər Baba əsərində də bir nostaljidir, ancaq Ustad Şəhriyar uşaqlığını göl istəyibdir, oturub hər şair kimi uşaqlıqlarından yazıbdır.
Əslində, bir torpaq, bir vətən əgər baskı altında olarsa, kültür baxımından əgər baskı altında olarsa və bir millətin hüviyyəti baskı altında olarsa və bir asimilasyon sistemi, asimilasyon dönəmi yaşayarsa o millət, yəni onun baskısında yaşayarsa, ona məruz qalarsa, böyük dərdlər çəkəcəkdir. Məsələn, siz belə düşünün, özünüz Ustad Şəhriyarın yerində olun. Ustad Şəhriyar, məsələn, gedib Tehrana, hər adı insan kimi, hər adı bir insan kimi həyat haqqı var. Həyatı gördüklərini təcrübələmək haqqı var, düşündüyü kimi, maraqlandığı kimi, sevdiyi qədər yaşamaq haqqı var. Amma bu insan özü ilə dolu bir varlıq aparır. O, onun fars dilində şair olması deyil, o, onun şair olmasıdır, ruhunun şair olmasıdır. Ondakı gedir, o toplumun içinə girir, hər hansı ittifaqlar düşür, hər birisində biraz öcəylik, biraz vətənsizlik, biraz alçaqlanma, bilmirəm, biraz təhqir və bunları duyur. Hər kimsə öz olduğu torpaqdan çıxarsa, başqa bir yerə gedərsə, başqa kültürlərin içinə gedərsə, İran cızıqlarının içində, özəlliklə farsların içinə girərsə, orada görər ki, onlar özlərini həmişə yuxarıda tutub, ondan dalıda gələnləri, yəni sonra gələnləri, qeyri-fars insanları daha kiçik sayırlar. Ustad Şəhriyar böyük bir ruha sahib olan şair ruhlu bir insan. Əlbəttə ki, bizdən daha artıq o fərqləri, daha artıq o təbizləri, o öcəy doğmalıqları daha artıq dərk eləyə bilir. Və sonunda zaman keçir və başına gələn bəlalardan asılı bir çox şeyləri dərk eləyir. Bəlkə Ustad Şəhriyar fars şeylərində çoxlu bu başına gələn bəlalara çox dərindən də keçib, baxmayıb, deməyib, bir işarə eləməyib. Amma Ustad Şəhriyarın sonunda vətənə qayıtdığı, yazdığı şiirlərində, Heydər Babaya Salam şiirində bunu açıqlayıb və Məmməd Rəhmani Fər kimi dəqiq bir oğlanın gözündən qaçmayıbdı bu. Bəlkə çox düşüncəli insanlar, indiyə kimi vətənpərəst insanlar, oturublar, Ustad Şəhriyarın şeirlərini dinləyiblər, oxuyublar və içərilərində bir hiss olubdu ki, eyvay, Ustad Şəhriyar burada bu şeirin içində belə bir dərdi yaşayırmış, amma səsini çıxarda bilmirmiş, demirmiş, bilmirəm, Ustad Şəhriyar da bu məsələyə toxunubdu və belə bir şeylər, amma heç kimsə indiyə kimi istəməyib, o tabunun qabağında dayansın və o tabunu qırsın, sındırsın və istəsin ki, desin, sizin bizə tanıtdırdığınız Ustad Şəhriyar bizim əsas olan həqiqi Ustad Şəhriyarımız deyil. Əslində, Ustad Şəhriyarı əbədi eləyən Ustad Şəhriyarın yazdığı fars şeirləri deyil. Ustad Şəhriyarın sonradan özləşməyə doğru gedən şeirləridir ki, bu sözləri mən Məmməd Rəhmani Fər qardaşımızın yazılarından anlayıb onlara anladıram. Əslində, insan belə buna fikirləşir ki, bir belə ilin içində niyə bu qədər yazıcı olub, bir belə araşdıran olubdur, niyə heç bu məsələyə toxunan olmayıbdır? Biz bunu bilirik ki, bizim torpağımız, bizim yəni yaşadığımız yer uzun illərdir ki, baskı altında olduğu dərdi çəkir bu bir yana, bir də sünnəti gələnəksəl bir topluma, yəni topluma sahib olduğu üçün elə bir qanunları da vardı yəni onun içində. Məmməd Rəhmani Fər çox gözəl bir açıqlama verib bu haqda. Mən o açıqlamanı eynən sizə oxuyacağam ki, əslində deyirlər ki, niyə, nə oldu, bu hansı dəlillər bahis ola bilir, hansı düşüncədir ki, bahis ola bilir ki, Məmməd Rəhmani Fər birdən özünün qalibini sındıra bilir və eləyə bilir, çıxsın eşiyə və əl asın elə bir şeyə ki, bir günə kimi o əl dəyilməz, bir tabu kimi, bir büt kimi qalıbdır yerində və onun içində başqa bir cəvahir də var, heç kimsə onu bilməyib, ya bilib ən azından ona
toxunmayıb, Məmmədov Rəhmanifər ona niyə toxuna bilir? Hansı düşüncədən gəlir bu? Rəhmanifərin modern baxışa cəsarəti və inancıdır. Deyir ki, gələnəksəl, yəni sünnəti toplumlar bir səsli toplumlardırlar. Bir səs var onların içində. Orada yalnız bir ata danışar, başqaları isə qulaq asmalıdırlar. Onların görəvi atanın sözlərini sırqa kimi qulaqlarına asıb bir-birlərinə çatdırmaqdır. Ata bunu dedi, ata onu dedi. Bu sözlərin əsasında çalışmaqdır. Onlar bu sözlərə inanmasalar da, üzdə bu sözlərə inandıqlarını göstərməlidirlər. Həmin o sözə işarədir ki, bəli, deyirlər ki, Ustad Şəhriyar fars şeirini yazdığı üçün əslən fars ədəbiyyatına, fars fərhəncinə, kültürünə aşıq olan birisi idi və insan baxır, görür ki, doğru deyirlər, Ustad Şəhriyarın fars şeiri çox-çoxdur. Amma içində deyir ki, yox, ola bilməz ki, Heydər babanın yazan insan, Heydər baba da bizə verən o hissi ki, verir. O içində olan o alt məna ki, insana düşündürür, dildə deyil, altda insana düşündürür, başqa bir şey verir bizə. Buna belə baxır, inana bilmir o sözlərə, amma məcbur da inansın, çünki bir səsli toplumlarda gənclər öz sözlərini deyil, böyüklərin dediyi sözləri təkrarlamağa məcbur görürlər özlərin. Demək, onların danışıqları da yuxarıda əyləşmiş böyük atanın danışıqlarını bir-birlərinə təkrarlamaqdan başqa heç bir iş deyil. Onlar hərdən bir danışarlar da bir-birlərinlə, ancaq söz belə olar. Ağa dünən fərmayişlərində buyurdu, ağa keçən ay fərmayişlərində buyurmuşdu. Bunlar özləri heç bir zaman heç bir söz buyura bilməzlər. Yalnız yuxarıda əyləşib onların vərindən düşünüb, danışan atanın fərmayişlərini bir-birlərinə çatdırmalıdırlar. Modern insan ata xaqanlığını sona gətirməlidir, son qoymalıdır ona və modern insan özü çalışmalıdır artıq. Özü düşünüb, özdə danışmalıdır. Bu, Şəhriyarla birlikdə özgələşməkdən özləşməyə doğru kitabın içində 142-ci səfəsindədir, ikinci baskıda. Bu kitabı oxumağa mən tövsiyə elərəm bütün bac qardaşlarımıza. Çünki bu kitabın çox çarıb bir şey ki, vardı basılanda, tozihlərində əvvəldə bir şey ki, yazıblar. O, mənim diqqətimi çəkdi. Məsələn, yazıblar ki, öncə bunu deyim, Şəhriyarla birlikdə özgələşməkdən özləşməyə doğru Ustad Şəhriyarın şeirlərinin hermenotik araşdırması Məhəmməd Rəhmanifər. Bu kitabın tozihləridir. Melina İntişaratı, payız 1392-ci il. Qiyməti 8000 tümən. Yenə Yaşasın buradan yaşmaqda çalışan yaşmaq qardaşlarımız Səid Muğanlı və o biri qardaşlarımız Yayın evi də oradır və başqa bir şey ki, mənim diqqətimi çəkir budur. Hər kəsin də diqqətini o çəkə bilər. Açır kitabı, baxır, əvvəldə bunu yazıb. Yazıb ki, Şəhriyarı bir daha yenidən düşünmək üçün bu kitabı oxumaq gərəkir. Şəhriyar nə dedi? Kimə dedi, necə dedi, niyə dedi. Bu qədər gözəl sözlər, bu qədər gözəl bir araşdırma insana həyəcan verir. Biz həmişə insanların hamısı, yəni belədir. Daim əlqabağında olan, amma üstü örtülü xəzinələrdən xəbərsiz olduqlarını, əgər bilsələr ki, filan yerdə xəbərimiz yox idi, bir xəzinə yatmışdı, onu araşdırmağa, onu qazıb çıxartmağa çox böyük maraq olar insanlarda. Çünki bu insana yeni bir həyatı qazandırır. Onda ki, Məmməd Rəhmanifər kimi bir qardaşımız əl atır bir elə bir xəzinəni, başqa bir şeyin içindən çəkir eşiyə, ondadır ki, insan sevinir. Tabonist taş eləyən bəzi insanlar bəlkə Məmməd Rəhmanifəri qınayarlar. Bəzi ola bilər ki, bir sürü qardaşlarımız Məmməd Rəhmanifəri hətta qınağa qoyalar, bilmirəm,
kitabını almıyorlar, təhrim eləyirlər. Belə-belə işlər görə bilərlər ki, qardaşımız Ləvai dediyi kimi də əgər elə bir şey olsa, biz şaşırmarıq ona. Amma bir dənə bu açıqlama ki, Məhəmməd Rəhmanifərin özü veribdir ki, nə olubdur? Ustad Şəhriyarın haqqında belə bir kitab yazıb və Ustad Şəhriyarın başqa bir vəcini özlərinin danışıqları kimi, dedikləri kimi Ustad Şəhriyarın alt şuurunda, şiirlərinin içində o alt şuurunda verilən sözlər, danışılan sözlər nə deyir bizə? O önəmlidir onlar üçün. Yəni, deyir ki, şair eləyə bilər ki, ağılla-ağılla otursun, məsələn, bir toplantıda danışacaq, bilmirəm, bir seminarda danışacaq, ya filan məqamın yanında filan süxənranlıq eləyəcək, orada bir şeir oxuyacaq, ya filan qonaqlıqda bir şeir oxuyacaq, o tonu bir şeir yazır, deyir ki, o ağıllı bir şeirdir. O şeirin sənədiyyəti o qədər çox ola bilməz, onu araşdırmaq üçün o qədər qabiliyyəti ola bilməz. Bəzən də insan özü bilmədən, yəni şair özü bilmədən ələtər qələmə götürər bir şeylər yazar. Sonra özü oxuduqda da ona bu çox fərqli gələr. Çünki o insanın ağlı təkcə deyil, insanın iç və alt qatışı uğurudur ki, çıxır eşiyə və ondadır ki, özünü orada göstərir və o əsərlər, şah əsərlər olar, o əsərlər o insanı hər kəsə tanıtdırar. O əsərlər o insanın iç mahiyyətini və iç düşüncəsini ortaya qoyar. Bir gözəl musiqiyə qulaq asırıq. Birazdan sonra Məhəmməd Rəhmanifər qardaşımızın açıqlaması ilə davam etdirəcək. Buyurun. Dünya yalan dünyadır, Süleyman Mahmud'dan qalan dünyadır, oğul doğan dərdə salan dünyadır, hər kimsəyə hər nə verib alıqdır, əxlatından bir quru az qalıqdır. Heydər baba göylər bütün dumandır, günlərimiz bir-birindən yamandır, bir-birizdən ayrılmayın amandır, yaxşılığın əlimizdən alınlar, yaxşı bizi yaman günə salıqlar. Heydər baba iyi demək itirməz, o qədər ölür bitimdir, dünya boyu olumsuzdur yetimdir.
şair dostum, çaldığın saz elden ayrı ses ucaltmaz. Gəl həyatın nəfəsini həyatda duy, həyatda yaz. Cür çayları səsinə qat. Nə şöhrət gəz, nə də ki ad. Gəl zəhmət çək, zəhmətdəki şan şöhrəti şeirə gətir. Təbiətin öz şeiri var, təbiəti şeirə gətir. Dərəni keç, düzdə dayan. Ceyran keçən izdə dayan. Axşam üstü qızlar gəlir, düş bulağın üstə dayan. Sevdiyindən ilham alır, çoban döşdə tütək çalır. O tütəkdən dilə gələn sədaqəti şeirə gətir. Məhəbbətin öz şeiri var, məhəbbəti şeirə gətir. Dırman dağa, en arana. Aş mürövü, ket muğana. Qar sinəsi, günəş üzü, günəş altda yana-yana. Pambıq dərən bir gözəlin, əllərini sıxsın əlin. O gözəlin hüsnündəki əzəməti şeirə gətir. Qəlbindəki çırpıntını, hərarəti şeirə gətir. Qanadını şimşəkdən al, ilhamını ürəkdən al. Gül çiçəyin ətrini gəl, çiçəklənən əməkdən al. Bax ellərin qüdrətinə, çat ellərin qüdrətinə, çat zamanın sürətinə, qələm götür sürət ilə, bu sürəti şeirə gətir. Yazılmamış, duyulmamış şeiriyyəti şeirə gətir. Gəl baharın xoş çağında, bar gəzmə otağında. Gəl baharın xoş çağında, bahar gəzmə otağında. Yaz baharın şeirini də təbiətin qucağında. Söz üstündə şam kimi yan. Söz üstündə şam kimi yan. Asan gələn gedər asan. Mən demirəm, yalnız gözəl bir xilqəti şeirə gətir. Şair dostum, gəl həyatı, həqiqəti şeirə gətir. Gəl həyatı, həqiqəti şeirə gətir. Bəli, qardaşlar, bəli, bacılar, atalar, analar, əmilər, dayılar, xalalar, bibilər. Məmməd Rəhmani Fər qardaşımız əslində ürəyinin istəyini Şəhriyarın şeirlərində axtarıb. Və çox sevinirəm ki, onu tapıbdır. Mənə gözəl ki, onu tapıb orada. Ki, insan əgər elə bir xəyal qırıqlığına uğrayarsa, böyük bir insanın haqqında insan çox qırıla bilər. Məmməd Rəhmani Fər hiss eləyib. Çünki özü onu sevir. Hiss eləyib. Görübdür ki, bu qədər böyük ustad Şəhriyar deyilən bir varlığımızın içində hər kəsin anlattığı deyil mənim duyduğum bir varlıq var. Mənim hiss eləyə bildiyim, arzusunu elədiyim bir varlıq var. Vətən düşünən, özəlikləri dərk eləmiş, ondan bıxmış bir şey var. Və o var da həqiqətdə də. Axtarıb və onu tapıb. Tapar axırda yəqin axtaran insan. Gündə min yol deyirəm sən, tapacaqsan, tapacaqsan, təkcə öyrənməlisən harda, nəyə axtaracaqsan, nəyə hardan tapacaqsan. Məmməd Rəhmani Fərdə bilib nəyə harda axtarsın və harda tapsın və axtarıb tapıbdır. Və mən ona təbrik edirəm bu gözəl tapdığı həzinə, xəzinə üçün. Açıqlamasında Şəhriyarla birlikdə özləşməkdən özləşməyə doğru. Nə gözəl bir sözdür bu ki, yazıbdır və bu insanı nə qədər yəni içinə cumdurur.
özgələşməkdən özləşməyə doğru deyəndə ən birinci şey ki, mənim yadıma düşdü beynimdə, özünü dərdivara çırpdı. Ustad Sevməzin bir şeiri vardı, o idi ki, mən sizlənmişəm, bir göyərçin kimi dənsizlənmişəm. Bülbüləm, yazda çəmənsizləmişəm, əskidən şanlı, şərəfli elidim, zalimə qarşı amansız selidim, zirvəsi çənli, dumanlı belidim, indi müddətdir ki, çənsizləmişəm. Məndə ərdəmli ərənlər yaşamış, səttara babəkə tənlər yaşamış, o qədər elcə bilənlər yaşamış, indi mən ərsiz ərənsizləmişəm. Dərdimin yox adı ünvanı desəm, heyrətə daldırar insanı desəm, başqa bir sözlə bu mənanı desəm, öz diyarımda vətənsizləmişəm. Dərd məni yandırır, amma odu yox. Odur ağzımda həyatın dadı yox. Demirəm, dərdlər içində adı yox. Deyirəm, mən belə mənsizləmişəm. Ey, mənim mənliyim, imdadıma yet. Bircə gəl, mənlə qovuş, dadıma yet. Məni bas bağrına, fəryadıma yet. Bilmirsən ki, necə sənsizləmişəm. Ustad Şəhriyar da belə mənsizləyir, sənsizləyir. Və bu mənsizləməyi, bu sənsizləməyi onun alt şiuru şiirində eşiyə çıxardır. Şiirin içinə soxur o mühtəvanı. Təbrizdə son zamanlarda çıxmadan öncə mən də çalışdım dostların köməyi ilə yazdığım Xan Nənə teatrını səhnəyə çıxardım. Şansımız oldu ki, sağ olsun dostlar da kömək elədilər, onu çıxarda bildik. Mənim də əsas o gün o Xan Nənə mətni yazdığımda, əgər o teatrı gedib görən olursa, görə bilər onu ki, orada da belə düşünürdüm mən ki, Ustad Şəhriyar Tehrandan qayıtdığında sanki özünə qayıdır. Özünə qayıtmış. Yenidən özünü tapmış. Yenidən kim olduğunu, hansı hüviyyətə, hansı torpağa, hansı kimliyə bağlı olduğunu və harada xəzinə ola biləcəyini tapmış. Amma yaralayan yaralanmışdı. Əsas dağdan onu dağıtmışdı. Onun əsas hərarətini, iç güclərini və o daha gəncliyini əlindən alan ala bilmişdi. Amma önəmli deyil. Ustad Şəhriyar bom kimi bir təcrübə gətirdi bizə. Dünyanın yanıqlarını örgəndiyi mənaları gətirdi bizə. Və onda ki, gəldi, bir şeirində məsələn oturdu yazı Ələ Tehraniya, insaf Nikon və dedi ki, sən bizə bunu deyirsən. Bax gör, mənəm, bu sənsən. Orada Ustad Şəhriyarım gedib orada onun dadını alıb mənasını yaxından anlamış ilikləri ilə onu düşünmüşlüyünü göstərir. Və gəlib Heydər Baba şeirini yazdığında da bizə onu çatdırır ki, Məhəmməd Rəhmanifə qardaşımız deyir ki, 12 il bundan qabaq hər kimə deyirdim Şəhriyarın şeirlərində milli düşüncəni izləmək istəyirəm, ilk öncə mənalı bir sükutla qarşılaşırdım. Daha sonra axı Şəhriyar romantik bir şair idi. Onun şeirləri düşüncədən qaynaqlanmırdı ki, sözünü yaxud buna oxşar sözlər eşidirdim ancaq. Mən bu sözlərə inana bilmirdim. Məncə bu günədə Şəhriyarı oxuyanlar, ha belə onun yaradıcılığını araşdırmağa çalışanlar onun şeirlərinin alt qatına vara bilməyiblər. Onlar sadəcə bu şeirlərin üst qatında olan gözə çarpan bağlantıları vurgulayaraq Şəhriyarı romantik dəymə düşər, sentimental, ən imsal baxımdan baxsaq əgər bir nostaljik şair kimi adlandırıblar. Ancaq məncə Şəhriyarın yaradıcılığı zamanın gözgüsüdür. Onun şeirlərində onun acılarını, yəni vətənsizlik acısı, dilsizlik acısı, ayrı seçkilik acısı, düşüncələrini milli siyasi məzhəbi görürük. Bunlara görə deyirəm Heydər Babaya salam şeiri nostalji deyil. Bu şeir Şəhriyarın özgələrdən qırılmaq simgəsidir. Özünə qayıtmaq mahnısıdır, oyanış əmasəsidir. Heideggerin fəlsəfəsinə dayanaraq
Hər bir kimsə özgələrdən qırılmaq istəsə, vurnuxmalarla qarşılaşacaqdır. Şəhriyar bu vurnuxmaları 2-ci Heydər Babiyə Salam şeiri ilə mumyalanmış şeirində yaşayır. Ancaq Səhəndiyyədə bu vurnuxmalar, yəni məqlub olurlar. Ustad Şəhriyar onlara üstün gəlir, arxayınlığa çatır ki, orada da deyir ki, məndən sarı arxayın ol Səhəndə deyir. Onda bəli, Səhəndiyyə Şəhriyarın kimlik bayrağı olur. O arxayınlığa getirəndən sonra da Ustad Şəhriyar rahatlanır. Ustad Şəhriyar tam olaraq nə olacağını, hansı yolda yaşayacağını, necə qələm əlini alacağını bilmiş və bizim sitayişimizə daha yəni, uyğunlaşmış bir ruha sahib olur. Özlüyə çatmaq mahnısını yəni, yazır orada. Şəhriyarla birlikdə özgələşməkdən özləşməyə doğru kitabın haqqında bir çox insanlar danışıblar, bir çox insanlar nəzərlər veriblər. Bəli, dedi ki, bəzilərdə qınağa qoyublar, bəziləri bilmirəm, niyə sən belə bir şeyə əl vurubsan deyənlər də olub əlbəttə. Yəni, biz səncən bilmirdik, bir belə vəxti səncən, yəni, bir oxuyan zat yox idi. Bu qədər adam, bu qədər savadlı adamlar oxuyublar, yəni onlar bilmirdilər ki, bunun içində belə bir şey yox idi. Daha indi onun sözü deyə bilməzlər. Çünki Məmməd Rəhmanifər bir iddiada bulunmur. Məmməd Rəhmanifər insanın şüurundan qaynaqlanır və insanın şüuruna dayanaraq insana verəcəyi nişanələr yetərincə yaxşı nişanələrdir və bizi razı salır. Və biz bunu bilirik ki, bir çox insanlar da Ustad Şəhriyar kimi daim o təzadlıların içində paradokslarda bilmirəm, daim o zülmlərin, sistemlərin, o özgə, yəni ayrı seçkilik içində yaşayan insanlar çox olubdur. Biz bilmirik ki, hansı xəzinələrimizi, hansı şəhriyarlarımızı qurban vermişik ki, xəbərimiz yoxdur. Biz bilmirik ki, hamısı qayıdıb gələ bilməyib ki, hamısı özgəlikdən özləşməyə doğru gələ bilməyib ki, ancaq onların içində bir barmaq sayısı qədər insanlar özləşməyə doğru addım ata biliblər. Onun üçün onun adı olar Şəhriyar, onun üçün onun adı olar Kərim Məşrutəçi, onlar sönməz, onlar dəyərli-dəyərli insanlar. Çox gözəl bir söz deyir ki, bu mənim diqqətimi çox çəkdi. Deyir ki, Şəhriyar Hafizin Nimanın paltarlarını çıxardır, yəni Nimanı çıxardır əynindən, əyninə Səhəndi geyir, əyninə Süleyman Rüstəmi geyir. Onun üçün Şəhriyar özləşməyə doğru gedir bu şiirlərində. Məmməd Rza Ləvai qardaşımız da bir fikir açıqlayıblar burada, fikirlərini yazıblar bu kitaba görə ki, mən çox sevirəm onu oxuyam. Sizin üçün ürəyim istəyir ki, bu yazını da ki, qardaşımız Məmməd Rza Ləvai yazıbdır, başqa qardaşlarımız da eşitsinlər. Çünki orada hər kəsin internet imkanı olmaya bilər, bir çox insanların heç vaxtı da olmaya bilər, ya başqa dəlillərə görə əllərinə çatmaya bilər. Hər halda Məmməd Səlavay qardaşımız deyir ki, bəlkə şəhərə bir film gəlir, bir gözəl orman olur yazılarda, iqlim dəyişir, Ağdəniz olur gülümsə. Şəhriyarla birlikdə özgələşməkdən özləşməyə doğru bir gözəl orman kimidir. Kitabı oxuduğumda Şəhriyar haqqında yazılan əsassız kitabların hamısının fatihəsini oxudum. Biz Şəhriyarın türkçə əsərlərini tənqid edən günlərdə panfarsizmlər Şəhriyarı bir fars yazarı kimi göstərmək istərdilər. Onun özlüyünə qayıdışını gizlədirdilər bizdən. Məncə Şəhriyar qayıdış şairidir. Yəni Şəhriyarın özəlliyi də budur. Şəhriyarın həyatının bu önəmli bölümünü baxırıq görür ki, Kəmal Təbrizi görməzdən gəlir, başqa bölümlərini filmə çəkir. Şəhriyarın Hafiz ilə Nima ardınca yazılıb yaratdığı şeirlər onun ədəbi həyatında özgəliklərdən olan axtarışıdır. Gəlişim deyil,
Bəli, insanların doğru deyirlər. İnsanlar ola bilər ki, yaşlarının, yəni insan 100 il yaşayacaqdırsa 30 ilini, 40 ilini gəlişməyə, bilmirəm, axtarışda keçir. İnsanların o zaman yazdıqları ən sonda yazdığı qədər mükəmməl ola bilməz. İnsan üçün axtarır hər zaman, not götürür, onu yazır, fərq eləmir. Burada da belə yazır qardaşımız Şəhriyarın. Hafiz ilə Nima Ardıca yazıb yaratdığı şeylər onun ədəbi həyatında özgəliklərdən olan axtarışdır. Gəlişim deyil, sonuz deyil, sonuz Şəhriyarın özünə, özlüyünə qayıdışıdır. Məmməd Rəhmanifər bu qayıdışın nədənlərini, səbəblərini detaylı açıqlayıb, yozumsal tənqiddən faydalanaraq Şəhriyarın özlüyünü şeirlərindən dışarı çəkib özgələrin qarşısına qoyur. Bu səbəblərə görə, onun kitabının haqqında susanlar olacaqdır. Mən bir neçə səbəblərə görə Məmməd Rəhmanifər kimi tənqidçilərimizə göz qulaq olmanızı istəyirəm. 1. Saxta aldadıcı yanlışa yönəldən tənqidçilərdən uzaqlaşmaq üçün, yəni əgər belə insanlara biz dəstək olarsaq, yanlışlığa doğru bizi yönəldən tənqidçilərdən uzaqlaşmış olarıq. Tənqid tariximizdə qorxmadan həqiqətləri üzə çəkmək üçün hadaran-padaran danışan özgələrə özlüyümüzü göstərmək üçün və bir çoxlu dəlillər. Kitabın adında kitabla yazılan bəlirlədiyi məqsəd aydıncasına bəllidir. Özgələşməkdən özləşməyə doğru. Azərbaycan tarixində özgələrin qurtuluşu üçün özlərindən keçənlər az deyil. Biz həmişə farsların azadlığı üçün canımızdan keçmişik, amma təəssüflərlə farsların şuarı canımdan keçərəm, sənin susmağın üçün olubdur. Rəhmanifər belə bir tarixi yanlışların təkrar olmasını istəmir. Nisədən yararlanaraq farslara verdiyimiz qurtuluşların özümüz üçün əsərsiz olduğunu da xatırlayır. Kitabın ikinci bölümü bir maraqlı soru ilə başlayır. Görəsən, Şəhriyarın acısı, dərdi nə imiş? Mən tövsiyə edirəm ki, bu kitabı mütləq olar ki, oxumayıblar, alıb oxusunlar, çünki çox dəyərlidir. Sonu çox maraqlıdır. Zehdabının Şahin Zəncirdə adlı əsəri yadına düşür. Yadıma düşür, Rəhmanifər farsların gizlədiyi, saxladığı o danılmaz sonucu Şəhriyarın dərdlərini araşdırarkən bulur. Milli acılarımız olmasaydı, milli mənliyə çata bilməzdik. Şəhriyar rəngli dərdlərdən keçərək bir millətin, bir kültürün əsarət dərdini iliklərinə qədər duyub düşünmüşdür. Şəhriyar manqurtlaşma planlarını öz qayıdışı ilə dəyişir. Özəliklər üçün bu qayıdış bir dəhşət olur. Amma Şəhriyarın özü üçün bir şirin başlanğıcdır. Mən qardaşımızdan da çox təşəkkür edirəm bu kitabın haqqında yazıqlar. Əlbəttə, yazıların hamısı bu dəyəri. Çox gözəl açıqlamalar veriblər. Zamanımızın az olduğu üçün mən davam etdirmirəm. Hər halda bunu bildik ki, bir tənqidçi qardaşımız vardı, ədəbiyyat bilən, dil bilən, çox çalışqan bir qardaşımız var, adı Məmməd Rəhmanifərdir ki, mən istəyirəm bir dəfə də onların görüntülərini görək, bəli. Biz belə qardaşlarımızın olduğuna fəxr edirik, qurur duyuruq onların vücuduna, çox sevinirik və həmişə onlara baş ucalığı, uzun ömür, açıq yol arzu edirik. Bilsinlər ki, biz onları sevirik. Nə qədər çalışsalar yeri var, çalışsınlar, heç yorulmadan çalışsınlar. Elə görüntülərin üzərində mən Məmməd Rəhmanifər qardaşımızın da bir boylu qadın adında şeirini oxuyuram və beləcə görüşümüzün son dəqiqələrinə yaxınlaşırıq. Axtarır varlığın son izlərini, İtmiş xəyalımda, qorxuya oxşar acı duyğu, bürümüş tutqun bənizin, solğun dodaqları gizli bir ibham daşıyır. Pozğun baxışlarında duyulmaz bir səs məni səsləyir. Paylaşmaq istəyir mənimlə bütün yoxluqları, bir gecə sevişməyin gücü onun çiğnində,
bir sürü sürgün baxışlarla onun ardında, onun da gözləri qaranlıqda itmiş bir daş yazısında. Baylarda toprağa tapşırılmış yazdı bir daş, onu gözləyir hər gecə. Daş üzərində qazılmış yazılar, elə bil onun ürəyində qazılır. Necə unutsun, necə unutsun. Bir daş altında quyulanmış bütün xatirələrini. Boylu qadın, ölüm doğacaq sanki. Nə bilim, bəlkə də doğduğunu ölümə pay çıxacaqlar. Vətənsizlik acısından qurtulmaq yalnız vətəndə məskən salıb, vətəndə yaşamaqla mümkün deyil. Vətənsizlik eyniyyətdən daha artıq öznəl, zehni bir acıdır. Yaşadığımız toprağla öznəl bir bağlantımız olmalıdır. Bu bağlantı pozulsa vətənsizləyəcəyik biz. Hətta vətəndə yaşasaq belə. Son illərdə qarşılaşdığımız şüarların birisi Azərbaycan topraq deyil, Azərbaycan arzular meşəsidir. Deyə gerçəkdən şüar olsa belə. Məmməd Rəhmani Fərn dediyi kimi, onun anlayışına görə tam fəlsəfi bir anlam daşıyır bu şüar. Vətən qavramının nəsnəl bölümü topraqdır. Ancaq bu qavramın öznəl bölümü də vardır. O da həmən bu bağlantıdır. Toprağı topraqlıqdan çıxardıb vətən anlamına çatdıran bu öznəl bağlantıdır. Bu da bu sözdə genə Şəhriyarla birlikdə özgələşməkdən özləşməyə doğru kitabda səfə 48-ci də, bəli 48-ci səfədə yazılıbdır. Məmməd Rəhmani Fərə burdan can sağlığı diləyirəm. Bir də Məmməd Rəhmani Fərə yanında onu tanıyanlardan bir şey istəyəcəyəm. Məmməd Rəhmani Fərə kimi tənqidçi insanları çox sıxışdırmayaq. Deyir ki, cirəliyə eləyir bir yazılarının birisində ki, çox insanlar gözləyirlər ki, sən onları hər zaman tərif eləyəsən, bilmirəm, onları öyəsən, onlara özünü yaxşı göstərəsən, bilmirəm, sənin şeirin çox gözəldir, əla yazmışsan, iradda olsa deməyəsən, amma bu onları böyütməyəcəkdir. Deyir ki, incidiblər də mən bir də orada yazsın da yazır ki, bir uzun müddətə kimi heç kimi gözünün üstündə qaşım var deməyəcəyəm. Elə eləmin, qardaşlarım, bacılarım. İcazə verin, şeirinizə tənqid edənlər olsun. Mütləq ki, Məmməd Rəhmani Fər kimi insanların o qədər şüurları, o qədər məhəbbətləri, insanlıqları vardır ki, bilirlər ki, bir sənətçinin şeiri, sənəti və hasılı, yəni əsəri onun balasıdır. Onun qolqanadını vurmaz. O ancaq yaxşı nəqd eləyəcəkdir ki, siz daha artıq gəlişəsiniz və belə nəqd eləyə bilən savadlı qardaşlarımıza dəstək olmaq, özümüzün gəlişməyimizə, vətənimizin, dilimizin, ədəbiyyatımızın gəlişməyinə böyük bir addım olacaqdır. Yaşasın bütün düşüncəli bacı qardaşlarımız, çərçivələri qırmağa cəsarət eləyə bilən hər da bir qardaşımız, bacımız var. Gələn görüşək kimi, sağ qalın, səlamat yaşayın. Həmişə Azərbaycanla qalın, Azərbaycanla qalın. Siz yaşayın, yaşasın, ulu Azərbaycanımız. Yaşasın Azərbaycan.